Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Diqqət mərkəzinə baxırsınız. Gündəm isə həmişə olduğu kimi sıxdı, boldu. Dəhlizlə bağlı Tehrana təqdim etdiyimiz arqumentlər dinlənilib və qəbul edilib. Bu barədə açıqlamanı Rusiya Xarici İşlər Nazirliyinin sözcüsü Maria Zaxarova verib. O bildirib ki, Rusiya ilə İran arasında bir sıra məsələlərdə razılıq əldə olunub. Bu arada dünyada Rusiya-Ukrayna müharibəsində olduqca önəmli gəlişmələr var. Belə ki, Böyük Britaniyanın artıq Ukraynaya Rusiya ərazilərini Storm Shadow ilə vurmaq icazəsi verdiyi bildirilir. Biz də bütün bu məsələlər ətrafında studiyamızın qonağı olan Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin İdarə Heyətinin sədri Fərid Şəfiyevlə müzakirələr aparacağıq. Fərid mənim, xoş gördük sizi. Fərid mənim, artıq gündəmdən də göründüyü kimi əsas məqs, Azərbaycanı maraqlandıran əsas məsələlər Rusiya ilə İran arasında başlayan danışıqlarla bağlıdır. Belə ki, Maria Zaxarovanın məlum açıqlaması, İranın Təhlükəsizlik Şurasının nümayəndəsi, adını da dəqiq deyim, Əli Əkbər Əhmədiyanın Moskva səfərindən sonra baş verdi. Sizcə bu ərəfədə hansı proseslər oldu və bu proseslər Azərbaycanı nə dərəcədə maraqlandıra bilər? Bəli, Rusiya-İran münasibətlərinə baxsaq və burada biraz tarixə də baxmaq lazımdır. Hər halda onların fikrincə, İranın siyasətçilərin fikrincə vəziyyət deməli ondan ibarətdir ki, 200 il bundan əvvəl bu regionu, Cənubi Qafqaz regionu bunlar müharibə nəticəsində Rusiya veriblər, yəni itiriblər. Halbuki biz bilirik, burada söhbət gedir ki, İran o vaxt heç İran da deyildi. Bəli, bəli. Qacar dövləti idi. Amma gəndirəm, bu qalsın tarix, onlar ayrı cür bunu yazırlar və onların nöqtəyi nəzərdən bu region, Cənubi Qafqaz regionu Sovetə, Rusiya və Sovetə məxsus idi. 30 il ərzində Azərbaycan torpaqları işğal altında idi. Formal olaraq İran Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyirdi, amma eyni zamanda bu vəziyyət də qane eləyirdi. Zəif Azərbaycan, Ermənistanla ənənəvi müttəfiq əlaqələri və gənə də Rusiya bu bölgəni nəzarət eləyirdi. Bəli, tarixi baxımından, xüsusən fars millətçiləri həmişə deyirdilər ki, bu region bizim regionumuzdur, bizim imperiyanın tərkib hissəsi olub, amma o reallıqla da barışmışdılar ki, buna indi Rusiya nəzarət eləyir və bunları bu hardasa qane eləyirdi. İkinci Qarabağ müharibəsindən sonra vəziyyət kəskin dəyişdi. Artıq Azərbaycan öz ərazi bütövlüyünü bərpa etdi, Ermənistan zəiflədi. Burada Türkiyə faktoru gücləndi, Türkiyə-Azərbaycan birliyi və bu da İran siyasətçilərini və xüsusən millətçilərini çox narahat eləyir. İndi artıq söhbət gedir ki, Rusiyanın müəyyən dərəcədə burada təsiri azalıb, Türkiyənin güclənib, bu ən çox narahat eləyən məsələdir. İndi düzdür, İran mətbuatına nəzər salsaq, onlar hərdən bir burada İsrail faktorudan danışırlar. Siyonizm və s. bu Zəngəzur koridoru, Zəngəzur dəhlizi ilə bağlı hansı İsrail NATO məsələsini dilə gətirirlər. Amma əsas problem onların əsas dərdi bu Türkiyə-Azərbaycan məsələsidir. Və burada artıq Rusiya tərəfindən Zəngəzur dəhlizinə belə deyək, dəstək verilməsi bu qəti İran tərəfini qane etmir. Gəndirəm, burada bir sıra bu geosiyasi səbəbləri var. Amma iqtisadi məsələlər də var. Hal-hazırda İran ərazisi vasitəsilə Türkiyədən Orta Asiya digər ölkələrə böyük bir yük daşımı var və onlar hamısı əksər, indi düzdür, biz, müəyyən bir hissəsi bizdən də keçir, amma əksər o İran vasitəsilə keçir. Ona görə o gəlir mənbəyidir. Bunu da İran təbii ki, nəzərə alır. Hərhalda istəyir ki, bu monopoliyasını, müəyyən dərəcədə monopoliyanı saxlamaq. Ona görə Zəngəzur dəhlizinə qarşı qəti İran tərəfi əleyhinədir. Bunlar Araz dəhlizindən söhbət açırlar. Vəziyyət indi sonuncu Putinin Azərbaycana səfərindən sonra dəyişib. Rusiya bu dəhlizi dəstəkləyir. Gəndirəm, əgər buna Rusiya nəzarət eləsə, bəlkə də bu İranı qane eləyir, amma İran qorxur ki, gedişat orada dəyişsin və s. Və Ermənistan da indi artıq deyir ki, biz Rusiyanın, sərhəd qoşunların bizim bu Zəngəzur dəhlizdə olmasını istəmirik. Biz o bəli, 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 açıq şəkildə. Özəl şirkətdən söhbət gedir.
Və burada çox güman ki, nəzərdə tutulur hansısa bir qərb özəl şirkəti olacaq. Ona görə belə bir sərt reaksiya gördü İran tərəfindən. Maraqlı odur ki, düzdür, indi Zaxarova deyib ki, məsələlər həll olunub. Mən, məsəl üçün, biz müqayisə eləsək, Fars mətbuatını, İran mətbuatını və Rusiya mətbuatını, Zəngəzur dəhlizi ilə bağlı, bu yaranan vəziyyətlə bağlı müşahidə göstərir ki, o qədər də Rusiyada bu akta çox da yazan da yoxdur, narahat olan da yoxdur. Amma İran mətbuatında bu akta yetərli qədər çox yazan var. Hətta Rusiyaya qarşı artıq bunlar çıxış edirlər. İndi sonuncu danışıqlar bu Moskvada nə ilə nəticələnib? Gəlmiş Əhmədiyyan artıq Putinlə də görüşüb. Bəli, çətindir demək. Bəlkə bir neçə gündən sonra biraz daha aydın olacaq. Mənə nəsə gəlir, Rusiya o dərəcədə də bu dəhlizdən, ona görə ki, Rusiyanın da indi bilirsiniz, iqtisadi vəziyyəti ondan ibarətdir ki, bunlar qərbə yollar bağlıdır, bunlar cənuba baxırlar, şərqə baxırlar. O baxımdan onlar üçün bu dəhliz vacibdir, bu yol belə, bu istiqamət vacibdir. Mənə hələ ki gəndirəm, mənim o qədər də indi məlumatım əldə etməmişəm bu sonuncu səfərlə bağlı. Amma ilkin siqnallar ondan ibarətdir ki, hələ ki dəhlizlə bağlı Rusiyanın fikri dəyişməyib. Yəni, onu dəstəkləyirlər. Hansı istiqamətdə razılıq əldə olunub? Burada bilirsiniz, təkcə dəhliz məsələsi deyil. İndi Rusiya-İran hərbi əməkdaşlığı güclənir. Ola bilərmi ki, Çin də yer alsın həmin prosesdə? Çünki Vladimir Putin, Rusiya, Çin Xarici İşlər Naziri Van ilə görüşü də baş tutub yer gəlmişəm bu ərəfədə. Zəngəzurla bağlı. Bəli, ola bilər ki, o məqamlar da yer alsın. Mənə belə gəlmir. Ona görə ki, Rusiya və Çin arasında da rəqabət mövcuddur. Baxmayaraq ki, gəndirəm, qərb fonunda, olan müharibə fonunda Rusiya və Çin arasında indi əməkdaşlıq güclənib. Amma Orta Asiyada əslində o rəqabət həldə qalıb. İndi görürük ki, məsəl üçün, Özbəkistanın birinci ticarət tərəfdaşı artıq Rusiya deyil, Çindir. Bu, Rusiya bunu çox yaxşı dərk eləyir ki, Çin müəyyən dərəcədə hər halda bu bölgədə tərəfdaş yox, daha çox rəqibdir. Bir də Fərid müəllim, başqa maraqlı məqamlar var sizin dediklərinizdən yola çıxarır. Hal-hazırda bir görürük ki, son günlər ərzində həm İrana, həm də Rusiyaya müxtəlif qərb dövlətləri tərəfindən növbəti sanksiyalar tətbiq edilir. Həm Amerika Birləşmiş Ştatları buna daxildir, həm Birləşmiş Krallıq buna daxildir və bu ərəfədə Rusiya ilə İran arasında münasibətləri məhz Zəngəzur dəhlizinə görə bu dərəcədə ciddi şəkildə pozulacağını düşünürsünüzmü? Ələ xüsus da bilirik ki, Rusiyanın İrandakı səfiri Dedov hətta çağırılmışdı, onunla bu barədə söhbət də açılmışdı. Sizcə, realdırmı münasibətlərin bu dərəcədə pozulması beynəlxalq sanksiyalar fonunda? Yox, təbii ki, bu real deyil. Münasibətlər inkişaf eləyir və eyni zamanda mən gəndə öz hələ ki ilkin fikrimi söyləyirəm bu görüşlərdən sonra. Mən inanmıram ki, Rusiyada Zəngəzur dəhlizi ilə bağlı Bakıda səslənən fikirdən tamamilə imtina eləsin bu İrana görə. Ona görə bəlkə də hansısa bir manövrlar gedir, İrana da müəyyən bir zəminlər verilir. Rusiya tərəfindən. Amma bilirsiniz, reallıq ondan ibarətdir ki, əgər biz sabah, gənə mən sadəcə bir bu nəzəri fikirləşirik belə açıq şəkildə, biz Ermənistan və Azərbaycan arasında saziş imzalansa, Zəngəzur dəhlizi ilə müəyyən bir deməli, razılıq əldə olunsa, İran nə eləyəcək? Ora hərbi müdaxilə eləyəcəkmi? Yəni, bu Vərmaralı istisna olunur. Və kim nə eləyə bilər orada əgər gəndirəm də mənim bir şərtlər əsasında və Azərbaycanın öz maraqları var burada, Türkiyənin maraqları var burada. Bilirsiniz, İran, üzr istəyirəm, Ermənistan, İran arasında münasibətlər yaxşıdır. Amma Ermənistan da, bilirsiniz, onun daxilində olan siyasətçilər, indi o hakimiyyətdə olan qüvvələr, bunlar Ermənistanın gələcəyi haqqında düşünürlər. Təcrid olunmuş bir ölkədir. Yaxşı, İran vacib bir tərəfdaş da olar, müttəfiq də hətta. Amma bunun Ermənistan çox istəyir ki, Türkiyə ilə sərhədlər açılsın, ticarət başlasın. Hətta bu yaxınlarda
Ermənistanın deməli Qaradəniz təşkilatında olan nümayəndəliyi reklam yerləşdirdi ki, Türkiyə Ermənistana sərmayə yatırsın. Yəni bu sadə bir mesaj deyil. Ona görə Ermənistan dərk etməlidir ki, əgər doğrudan da bu dünyaya, xüsusən qərb tərəfə də ticarət aparmaq istəyir, yollar açmaq istəyir, Türkiyə ilə yollar açılmalıdır və bu şərti olaraq eyni zamanda Zəngizur dəhlizindən bağlı bir məsələdir. Fərman, o zaman Nikol Paşinyanın açıqlamalarına dönək, o zaten Naxçıvanın İran və Türkiyə ilə əlaqələrə malik olduğunu dedi. Yəni, buradan hansı tezi çıxarıla bilərmi? O, onu qeyd etmək istəyir ki, daha çox ki, Naxçıvan blokada şəraitində olmayıb və bu məsələnin məğzini azaltmağa çalışır və məhz bu baxımdan, əgər biz görürük ki, son günlər ərzində Ermənistan ordusunun da məhz Naxçıvan istiqamətində fəallığı hiss olunur. Bütün bu məqamları toplasaq, hansı nəticə çıxır? Mən belə bir uzaq nəticə bir çıxartmazdım. İndi toqquşmalar vaxtaşırı olur və bəlkə də bundan sonra da olacaq. Vəziyyət orada tam stabil deyil. Mən inanmıram ki, ermənilər hansısa bir ciddi bizə qarşı indi bir hərbi əməliyyat aparsınlar, o aydındır ki, o... Amma təxribata çəkmək... Təxribat, bəli. Və o təxribatlar gəndirəm, mənim bir siyasətin tərkib hissəsidir. Digər tərəfdən, Naxçıvan doğrudan da çox vacib bir bölgə olaraq qalır. Həm ticarət nöqteyi nəzər, ticarət deyəndə bu logistik nöqteyi nəzərdən, ona görə Cülfanı götürsək... Cülfa həm İranla bağlantı yarada bilər, həm Türkiyə ilə, həm Zəngəzur vasitə, Azərbaycan, Ermənistan. Əslində bu sülh qovşağı deyirlər ermənilər. Orada heç bir qovşaq yoxdur Ermənistanın arasında. Qovşaq elə Azərbaycanın da, Naxçıvanın da Cülfa olan bir qovşaqdan söhbət edir. Ona görə mən gəndirəm belə bir... Hansı bir ciddi nəticə görmürəm bu olan hadisələrdə. Fərman, onda yenidən xronoloji olaraq bir qədər əvvələ başvursa, xatırlayırsınızsə, 44 günlük vətən savaşının ardından İran Xarici İşlər Naziri Hüseyn Əmir Abdullahiyan Rusiyaya səfər etmişdi və elə ondan öncə də İranın Qarabağla bağlı bəyanatları kifayət qədər ziddiyyətli idi. Elə Azərbaycan ərazi bütövlüyü bərpa etməsi ilə bağlıdır. Və ondan sonra, həmin Rusiya səfərindən sonra birdən-birə Hüseyn Abdullahiyanın açıqlamaları dəyişdi, artıq 3+3 platformasından danışmağa başladı və s. Bu səfərdən sonra yenidən həmin 3+3 platformasının aktivləşməsi kimi məqamlar ola bilərmi? Ola bilər. Bilirsiniz, yaxşı məqama siz toxundunuz. Mən niyə bu birinci suala cavab verərkən dedim ki, mən hələ ki gözləmirəm və hər halda belə bir məlumatlar yoxdur ki, yoxdur. Rusiya bu Zəngəzur məsələsi ilə bağlı kəskin şəkildə mövqeyini dəyişsin. O 21-ci ildə olan səfərsiz. Bəli. Yadınızdadırsa, başladıq, deməli, İran Xarici İşlər Nazirliyi açıq şəkildə, özdə adətən bunu eləmirlər, onu qapalı şəkildə bunu deyirlər, müzakirə eləyirlər. Amma açıq şəkildə başladı demək ki, bu Azərbaycan Zəngəzur məsələsində, Xəzər Dəniz məsələsində, deməli, onun mövqeyi qeyri-konstruktivdir, elə bil ki, şikayət eləyirdi Rusiya. Amma Lavrov o cavabında qeyd edir ki, elə Xəzər Dənizinə gəlsək, elə İran özü bunu ratifikasiya eləmədi və s. Yəni, Lavrov bu baxımdan, yəni Rusiya tərəfi, heç də İran tərəfini dəstəkləmədi 21-ci ildə Azərbaycana dair olan bu olan problemlərlə bağlı. Ona görə hindi də mən düşünmürəm ki, ona görə Azərbaycan Rusiya üçün çox vacib müttəfiqdir. İndi bundan sonra da əlaqələr genişlənəcək. Bizim iki ölkə arasında olan ən əsas problem, fundamental olan problem Qarabağ məsələsidir. O da gündəmdən çıxıb gedib. Düzdür, gələcəkdə biz ayıq olmalıyıq. Bu məsələni gündəmə gətirən qüvvələr də var. Həm Ermənistanda, həm Rusiyada da peyda oluna bilər. Yəni, bu indi çox danışmaq istəmirəm bu barədə. Bu tamamilə ayrı bir mövzudur. Amma görünən odur ki, indiki mərhələdə Rusiya heç də o demək deyil ki, indi İranla hərbi istiqamətdə və digər istiqamətlərdə əməkdaşlıq genişlənir.
burada hansısa bir Azərbaycanın belə olan Azərbaycanla olan sualda bunlar tamamilə İran tərəfini 100% dəstəkləsinlər. Bunu biz 21-ci ildə görmədik. Əksinə İran burada belə bir ki təpki aldı Rusiyadan. İndi baxarıq bir yaxın bir ay ərzində aydın olacaq. Hələ ki görmürük bunu. Bir də başqa məqamlar da ortalığa çıxır. Bu yerdə Ermənistanın Azərbaycanla sülh müqaviləsi imzalamaq istəyi və bu müqavilənin 13 bənd üzərindən imzalanması məsələsinin önə çəkdiyi məsələləri önə çıxır. Sizcə bu baxımdan artıq bəllidir ki, bir neçə müddətdir ki, biz eşidirik ki, hətta hər iki tərəfdən ki, təxminən 80%-ə yaxın sülh müqaviləsi ilə bağlı məsələlərin razılaşdırılmış variantdır. Qalır 3 və 4 prinsipial məsələ ortalıqda. Sizcə bu 3 və ya 4 prinsipial məsələnin həlli nə dərəcədə mümkün olacaq? Ələxsus da orada çox güman ki, konstitusiya ilə bağlı olan bənd də var. Ermənistansa konstitusiyasını 2027-ci ilə qədər dəyişməyi düşünmür. Bilirsiniz, açıqlama var Azərbaycan tərəfinin. Ondan kənar o qədər də mən belə deyək, şərh etmək istəməzdim. Burada belə bilirsiniz, iki variant var. Doğrudan da Ermənistan konstitusiyanı dəyişdirməlidir. Bu, bilirsiniz, artıq təcrübə də onu göstərir. Ermənistanın hərəkətləri də onu göstərir ki, burada başlayır, artıq yozmaq başlayır. Və sonuncu Paşinyan çıxışı bu Yerivan diyaloq çərçivəsində olan şərhlər onu göstərir. Ona görə bu məsələ həll olunmalıdır. Bunun bir ikinci yolu ola bilər. Məsəl üçün, sazişdə Ermənistan öhdəlik götürsün ki, konstitusiyanı müəyyən müddət ərzində dəyişdirəcək. Bunu, məsəl üçün, İrlandiya eləmişdi. İngiltərə ilə 98-ci ildə saziş imzalananda Belfast sazişi. Bəli. Orada İrlandiyanın da konstitusiyasında var idi. İstinad, Şimali İrlandiya. O, həmən onlar onu dəyişdirə bilir, konstitusiya prosesi dəyişdirmək və s. bu mənim bir vaxt tələb eləyir. Amma orada sazişdə bunlar maddə daxil etdilər ki, mənim bir müddət ərzində bunu dəyişdirəcəklər və dəyişdirdilər. Ona görə belə bir çıxış yolu var. Amma burada bilirsiniz, Ermənistanın gəndə, indi hamısı düşüblər nənənəvə olaraq qərb olan o Ermənistanın havadarları. Hə, Ermənistan hazırdır, Azərbaycan hazırdır. Hər bir sülh sazişinin bunun bir fəlsəfəsi var, bunun konseptual bir çərçivəsi var. İndi məsəl üçün də deyirəm, yarım il bundan əvvəl bizdə bəlkə 13 yox, 7-8 maddə razılaşdırılmışdı. Onda deyərdik ki, gəl, bilirsiniz, 8 maddə razılaşdırılıb, gəl, 8 maddə ilə bağlı sənəd imzalayaq. Yoxsa niyə 13, 8 yox, 6 yox? Bu bir bütöv sənəddir, çərçivə sənədidir. Təbii ki, bütün məsələləri ahatə eləmir, amma bu sənəd, əsas məsələ ondan ibarətdir ki, prinsipial olan məsələləri deməli, gündəliyə gətirib onları həll edir. Yəni, bir beynəlxalq hüquq çərçivəsində. Əgər bu 3-4 maddədə olan prinsipial məsələlər kənarda qalacaqsa və onlar sonradan deməli, mübahisə predmeti olacaqsa və yaxud da hansı bir gərginliyi yaradacaqsa, deməli, o sülh sazişi davamlı olmayacaq. Bir də burada sizin qeyd etdiyiniz həmin o qərb dövlətləri ilə bağlı da çox maraqlı bir məqam var. Bugün Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovun Lüksemburqun Xarici İşlər Naziri ilə bir telefon danışığı olub və bu ərəfədə Azərbaycanın Xarici İşlər Naziri, Lüksemburqun Xarici İşlər Nazirinə Ermənistan tərəfindən sülh müqaviləsi yolunda yaradılan maneələr haqqında bəhs edib. Və bu baxımdan biz bilirik ki, Lüksemburq ərazicə çox kiçik bir dövlətdir. Əhalisi dəqiq olaraq 672 mindən bir qədər çoxdur. Amma siyasi arenada daha çox məhz Lüksemburq vasitəsilə böyük qüvvələrə söz çatdırmaq olur. Sizcə hansı dairələrə mesaj çatdırıldı? Yo, Lüksemburq, bilirsiniz, düzdür onun mən bir siyasi, xüsusən iqtisadi də belə nüfuzu var Avropada. Hərdən bir hətta mənfi nüfuzu, bilirsiniz, bir çox vergi ilə bağlı böyük korporasiyalar Lüksemburqda yerləşir. Niyə ona görə orada vergidən yayınma, belə deyək, rəsmi, legal imkanlar var.
İrlandiyada bir de Lüksemburg'da. Ona göre Amazon kimi şirketler, Starbucks şirketler İrlandiyada veya da Lüksemburg'da yerleşir onların esas o baş qərargahı. Burada söhbət gedir ki, Lüksemburg çok güman ki, indi biz bilirik, ənənəvi olarak Ermənistanın mövqeyini dəstəkləyir və ona göre elə Azərbaycanla bu təmaslar qurulub ki, Azərbaycanın mövqeyini öyrənmək. Biz öz mesajımızı vermişik. Orada bir grup ölkə var. Fransa'da, Niderland'da, Lüksemburg'da, Belçika'da en çok Ermənistanı destekleyen. Bizim faktiki olarak ne Fransa ile Niderland'la da diyalogumuz yoktu. Belçika'da çok zayıf halde. Ola bilsin ki Lüksemburg özü bir böyle bir teşebbüsü gösterip bu barədə danışıqların gedişatını veyahut da belə deyək, sülh sazişi ilə bağlı olan mümkün olan addımlarla bağlı deməli Azərbaycan tərəfi ilə müzakirə aparsın. Bir qədər bizi maraqlandıran gündəm məsələlərdən dünyanı maraqlandıran digər gündəm məsələlərə keçirik. Burada təbii ki, öncülük Rusiya-Ukrayna müharibəsindədir. Çox önəmli bir gəlişmə, daha doğrusu məlumat sızdırılıb ki, Birləşmiş Krallıq artıq Ukraynaya Rusiya ərazilərini təxminən 300-400 kilometrindən gedir söhbət, dərinliyə qədər Storm Shadow raketləri vurmağa icazə verib. Bu müharibədə dönüş anı ola bilərmi? Çünki bundan öncə Rusiyadan gələn bəyanatlar ondan ibarət idi ki, əgər Birləşmiş Krallıq, Amerika Birləşmiş Ştatları bu cür addımlara əl atsa, Rusiyanın adekvat cavabı olacaq. Gedişat təbii ki, kəskin şəkildə dəyişib kurs əməliyyatdan sonra və bu yəni sir deyil. Bu kurs əməliyyatında qərb tərəfdaşları da, Ukraynanın qərb tərəfləri, Britaniyada, ABŞ-da iştirak eləyiblər. Və artıq o, belə deyək, qırmızı bir xətt var idi Rusiya tərəfindən ki, mənim ərazimə hansısa bir təhlükə yaransa, mən deməli, nüvə silahdan istifadə edəcəyim. Və indi də bu hədə qorxu ki, biz hansısa bir adekvat cavab verəcəyik. Mən bilən Rusiyanın arsenalda nüvə silahı qoysaq bir qırağa, bütün arsenaldan istifadə olunub. Kinjal, supersonik, yəni balistik raketlərdən istifadə olunur mütəmadi şəkildə. Yəni ondan əlavə, mən bilmirəm, yəni nə əlavə, hansı sürsatdan Rusiya istifadə edə bilər. Tam səfərbərlik olmayıb hələ Rusiyada. Tam səfərbərlik olmayıb və nüvə silahı istifadə olunur. Nüvə silahı mən sizə deyim ki, mən heç onu gözləmirəm. Ona görə ki, Amerikada öz sözünü artıq deyib, bu yaxınlarda deməli, ABŞ-ın və İngiltərənin kəşfiyyat deməli, orqanlarının rəhbərləri birgə məqalə ilə çıxış eləyiblər Financial Times qazetində və orada xüsusən bu Mərkəzi Kəşfiyyat Agentliyinin rəhbəri qeyd edib ki, nüvə silahı ilə bağlı olan o deməli, Rusiyanın səsləndirdiyi bu mövqeyinə artıq cavab verilib ABŞ tərəfindən ki, hansı cavab olacaq. Amma və mən bilən Rusiya o addımı atmaz. Tam səfərbərlik bu artıq Rusiyanın daxilində də bəlkə də əksada verəcək. Halbuki görünən odur ki, yavaş-yavaş insanları buna hazırlayırlar Rusiyanın daxilində. Kursla bağlı o propaganda aparılır və kəskin şəkildə vəziyyət dəyişsəm, Rusiya üçün. Düzdür, indi Kursk olan əməliyyat Rusiya üçün uğursuz olub. Amma indi, baxaq belə deyək, orada müəyyən dərəcədə o vəziyyət stabilləşib Kursk'da. İndi əslində Ruslar cəhd eləyirlər ki, hücum etsinlər. Pokrovsk və digər istiqamətdə əslində Rusların müəyyən bir uğuru var. Ona görə mənə görünmür ki, bunlar bu mobilizasiyanı eləyən eləyəcəklər. Fərman, biz bu baxımdan sədaladığımız faktorlar var ortalıqdadır, statistika ortalıqdadır, müharibənin gedişatı ortalıqdadır. Sizcə bu baxımdan hansı tərəf hal-hazırda strateji üstünlük qazana bilib ki, masaya daha güclü şəkildə geçsin, əgər o masa olacaqsa? Strateji üstünlük mən dərəcədə bir az bəlkə də Rusiyanın var, ona görə ki, belə deyək, 23-cü ildən bu yana Şərqi Ukraynada olan o bir sıra istiqamətdə olar araziləri artıq nəzərə
nəzərdə, yəni bunlar işğal eləyiblər, nəzarət eləyirlər. Amma bilirsiniz, vaxta baxsaq, baxırsın, Avdiyevka əməliyyatı 3-4 ay ərzində bir dənə kəndi götürmüşlər, bir dənə şəhəri götürmüşlər. Ağır gedir, çox az gedir. Amma digər tərəfdən, gözlənti ondan ibarət idi ki, Ukraynanın əks hücumu da uğurlu olacaq. Bu da artıq o qədər də bilirsiniz, uğurlu deyil. Kursk əməliyyatını istisna etsək. Bir çox şey asılıdır Amerika seçkilərdən. Məncə elə bu İngiltərənin bu deməli xəbər gəldi ki, bunlar icazə veriblər Rusiyaya vurmaq. Amerikada artıq belə bir icazə verib söhbət hər halda. Amma deyirlər işıqlandırmayın hələlik bu icazələri. Bəli, o icazə verilib və ola bilsin ki, bunu tələsirlər ki, payız seçkilərə qədər Ukrayna müəyyən bir uğur əldə etsin və ola bilsin ki, Rusiya artıq razı olsun ki, bir bu danışıqlara başlasın. Ona görə hər tərəfdən belə bir mesajlar gəlir. Zelenski ümumiyyətlə 2 il bundan əvvəl deyirdi ki, mən Putinlə hər hansı bir danışıqlar aparmayacağım. Bu yaxınlarda Zelenski deyib ki, biz bu deməli sülh danışıqlara hazırıq və növbəti o sülh konfransına biz Rusiya tərəfində dəvət etməliyik. Burada daha çox qərb dövlətlərinin aktivli rol oynadığını deyə bilərik mi, Fərid? Mən Rusiyanın dəvətində həmin tədbirə. Bəli, bəli, bəli. Yəni qərb ölkələrində də məsəl üçün Almaniya bu yaxınlarda deməli kansler Olaf Scholz bu barədə deyib ki, biz artıq təkcə müharibədən yox, sülhdən də fikirləşməliyik. Fərid, mən başqa önəmli məqam sizin qeyd etdiyiniz kimi Amerika Birləşmiş Ştatlarındakı seçkilər və Kamala Harris ilə Donald Trump arasında başlayan son debat elə Rusiya-Ukrayna müharibəsi kontekstindən giriş etsək, elə orada Ukrayna mövzusu da müzakirə edilən məsələlərdən biridir. Donald Trumpın müəyyən açıqlaması var ki, mən gəlsəm, çox qısa bir müddətdə müharibəni dayandıracağam. Kamala Harris'in də orada müəyyən bir cavabı var idi. Sizcə problem necə həll olunacaq? O və ya digər tərəf hakimiyyətə keçsə Amerika Birləşmiş Ştatlarında. Seçki doğrudan da çox bir dramatik seçki olacaq və yəni də hələ də bəlli deyil nəticələri. Görünən odur ki, debatda Kamala Harris daha güclü çıxış edib, daha güclü çıxış edib. Və amma gəndirəm, indi tamaşaçılar bəlkə bilirlər, bəlkə bilmirlər. Amerikada birbaşa seçkilər deyil. Hər ştat səsi toplayır, daha sonra o, məsəl üçün, bütün ştatda yığılan səslər gedir bir namizədə. Və hətta, məsəl üçün, bir ştatda 40% Kamala Harris'ə versə, 60% Trump'a, bütün o 100% səslər gedir Trump'a. Və ona görə nəticə olaraq burada Amerikada ənənəvi demokratlara səs verən ştatlar var. Kaliforniyadır, New York'dır, New Jersey'dir. Və ənənəvi respublikaçılara səs verən ştatlar var, o canubda yerləşən Texas və s. Söhbət gedir ki, 4-5 dənə, onlar ingiliscə swinging state deyirlər, müəyyən olunmamış ştatlar var. Və söhbət gedir ki, bu bir ay ərzində, bir ay, 45 gün qalıb hardasa seçkilərə, noyabrın səhv etmirəmsə 12-si olacaq. Bu ərəfədə, bu ştatlarda vəziyyət necə olacaq? Amerikanlar üçün xarici siyasət heç vaxt önəm daşımayıb. Ona görə bizim üçün bəlkə indi biz müzakirə eləyirik Trumpın Ukrayna ilə bağlı mövqi. Əsas onları müzakirə eləyən məsələ, deməli, onlar üçün vacib olan məsələ daxili siyasətdir. O ki, qaldı Ukrayna məsələsinə, təbii ki, Trump seçilsə, Ukrayna üçün daha çətin olacaq. Amma demək deyil ki, sabahsı gün Amerika Ukraynaya yardımı dayandıracaq. Fərid müəllim, dəyərli şərhləriniz üçün sizə təşəkkür edirik. Çox sağ olun. Hörmətli tamaşaçılar, Diqqət Mərkəzində gündəmin siyasi nəbzini Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin İdarə Heyətinin sədri Fərid Şəfiyevlə tutmağa çalışdıq. Bir sıra məsələlərə toxunduq. Bizi izlədiyiniz və dinlədiyiniz üçün təşəkkür edirik.